Cəlilabad rayonunda 2 fevral Gənclər Günü ilə bağlı Mənim Gələcəyim adlı tədbir keçirilib. Tədbir rayonun Heydər Əliyev mərkəzində Gəzlər və İdman İdarəsi ilə birgə təşkil edilib. Gəzlər günündə həsr olunan tədbirdə Azərbaycan himni səslənilib və davamı olaraq video çarx nümayiş etdirilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı cənab Əzizov, rayon hüquq mühafizə orqanları, rayon ictimaiyyətinin nümayəndələri, gənclər, tələbələr və şagirdlər, o cümlədən gənclər təşkilatının üzvləri iştirak ediblər. Tədbiri giriş sözü ilə açan rayon icra başçısı Əzizov, 2 fevral Gənclər Günü münasibəti ilə tədbirin iştirakçılarını salamlayıb və ulu öndərimiz Heydər Əliyev tərəfindən 1997-ci ildə təməli qoyulan Gənclər Günü ilə bağlı çıxış edib. Gənclər ilə və həmin illərdə gənclərimiz üçün çox böyük fərmanlar, sərəncamlar oldu. İpoteka proqramı əsasında bizim Bakıda, regionlarda yaşayan gənclərimiz üçün mənzillə təmin olunması. Rayon rəhbəri Əzizov çıxışında ölkə başçısı Cənab İlham Əliyevin Cəlilabad rayonuna göstərdiyi diqqət və qayğını xüsusilə vurğulayaraq bir daha bildirib ki, 10 il müddətində Cəlilabad rayon sürətlə inkişaf edib. Rayonda gənclərin asudə vaxtlarını səmərəli keçirmək üçün Heydər Əliyev Yaradıcılıq Mərkəzi, Mədəniyyət Evi və gənclərimizin sağlamlığını qorumaq üçün İdman Olimpiya kompleksi istifadəyə verilib. Ölkəmizdə təminamanlıq, quruculuq işləri başlandı və bu işlərdə də ölkə başçısının Mərhum Prezidentimiz Heydər Əliyevin ən prioritet məsələlərdən apardığı siyasətlərdən biri gənclərimizin önə çəkilməsi, gənclər siyasətinin aparılması oldu. 1997. Tədbirdə çıxış edən Cəlilabad rayon Gənclər və İdman İdarəsinin rəisi Ramin Rəhimov Cəlilabad idmanının uğurlarından danışıb. 2 fevral Azərbaycan Gənclər Günü elan edilməsi haqqında sərəncam imzalanmışdır. Həmin vaxtdan etibarən ənənəvi olaraq hər il 2 fevral günü Azərbaycan gənclərinin bayramı kimi Tədbirin sonunda rayon icra başçısı Əzizov rayonun ictimai, siyasi təhsil və digər sahələrində fərqlənən bir qrup gəncə fəxri fərmanlar və qiymətli hədiyyələr verilib. Asəf Göytəpəli, Kamran Kamiloğlu, Region 3 Xəbər, Cəlilabad.